Yıldızlar Astronomi fəni iki aslında türə bizim bölünür. Astrologiya həm astronomiya. Astrologiya ul yıldızlarının tırışına qora bu dünyada bulaşaq vaqiqələrini, yəni kişilərin yazmışın bilə bula deyən fən. Yıldızlarının özlərindən özləri təsir itə deyib sanaw zur şirk bula. Əyində yıldızlar özlərindən özləri yığıntı yasamay, əbarı tik səbəb kına deyib sanaw kişi şirk bulub tura. Əytə, mənə şunda yıldız barlıqqa kilu səbəbli fulan kişi uləşək dey. İkincisi, astronomiya. Mınısı көктәге җисемнәр турындагы фән. Йолдызларга карап шәшү вакытларын, ел фасылларын һәм юнәлешләрне билгелиләр. Мынысы рөхсәт ителә. Аллаһ субханаху ва тааля Коранда төнне йолдызларга карап юлны табалар ди.